24-cü Beynəlxalq Xəzər Neftqaz sərgisinə bu il dünyanın 30-dan çox ölkəsini təmsil edən 289 şirkət qatılacaq. Onların 15% isə ilk dəfə bu tədbirdə iştirak edəcək. İtaliya sərgidə öz milli pavilyonu ilə təmsil olunacaq. İlk dəfə Caspian Oil and Gas sərgisində iştirak edəcək şirkətlər Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Rumıniya və digər ölkələrdəndir. Sərginin əsas təşkilatçısı olan IT Group şirkətinin regional direktoru Edward Stron bugün keçirilən mətbuat konferansında qeyd edib ki, sərginin açılış mərasimində Azərbaycan prezidentinin iştirak etməsi onun yüksək statusunu bir daha təsdiq edir. Hər il Caspian Oil and Gas sərgi və konferansına yüksək vəzifəli qonaqlar gəlir. Bu ilki VIP qonaqlar sırasında Amerika Birləşmiş Ştatlarının Energetika Bürosunun enerji siyasəti üzrə katib köməkçisinin müavini Robin Dunigan, Angolanın neft naziri, Rumıniyanın energetika nazirinin müavini var. Ənənəvi olaraq hər il iştirak edən şirkətlər öz yeni layihələrini nümayiş etdirmək istəyir. Yeni şirkətlər Azərbaycana tanış olmağa gəlir və mütəxəssislər öz yeni texnologiyalarını göstərir. Neftin qiyməti endiyinə görə düşünürəm ki, daha qənaətli texnologiyalar indi neft-qaz sektorunu çox maraqlandırır. Düşünürəm, maraqlı olacaq və gəlib baxmaq lazımdır. İyunun 1-dən isə Xəzər Neftqaz Konferansı işə başlayacaq. Konferansda 30 ölkədən 400 nəfərə yaxın nümayəndə iştirak edəcək. Konferansın ikinci günündə BP şirkətinin xüsusi təqdimatı da nəzərdə tutulur. Bu il BP özünün fəaliyyətinin 25 illiyini qeyd edir. Bununla əlaqədar çox geniş müzakirələr keçiriləcək. Orada indiyədək görülən işlər, eyni zamanda gələcək perspektivlərlə bağlı geniş təqdimatlar, hesabatlar olacaq. Konferansın gündəliyində neft-qaz hasilatı, nəqli və emalı ilə bağlı mövzular olacaq. Yerli rəsmilər mütəxəssislərlə yanaşı, xarici nümayəndələrin çıxışları nəzərdə tutulur.